Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kiyev'in merkezinde yerleşen piyada ve velosipedçilerin hareketi üçün nezarda tutulan Kliçko Körpüsü Rusya ordusu tarafından vurulub. Partlayış anı ərazidə olan təhlükəsizlik kameraları tərəfindən anbaan qeydə alınıb. Qeyd edək ki, Kliçko körpüsünün açılışı 2019-cu ildə baş tutmuşdu. Xatırladıq ki, bugün səhər saatlarından etibarən Kiyevlə yanaşı Ukraynanın Lviv və Dnepr şəhərləri də raket hücumlarına məruz qalıb. Son məlumata görə Kiyev mərkəzinə raket hücumu nəticəsində 5 nəfər ölüb, 12 nəfər yaralanıb.